Salam əziz abituriyentlər. Bugün güvən test toplusundan sizin daha çox çətinlik çəkdiyiniz miqyas məsələləri üzrə müəyyən misal nümunələrinin həllini sizə göstərəcəm. Deməli, birinci sualın, gəlin çevrilmə ilə bağlı ilə birinci sualı götürək. 1 bölünsün 500.000 ədədi miqyasını izahlı miqyasa çevirməyi tələb edir bizdən. Yadda saxlayın ki, bizə verilən miqyası biz adətən məsələlərdə ya kilometr, ya metrə çevirərək məsələnin həlli üçün istifadə edirik. Əgər metrə çevirmək istəyiriksə, bu hərfindən yadda saxlayın. 2 dənə 0 silməlisiniz. 1, 2. Yəni 1 santimetrdə 5000 metrdir. Əgər kilometrə çevirmək istəyirəmsə, mən buradan 5 0 silməliyəm. Yəni 1 santimetrdə 5 kilometrdir. Keçək indi məsələ nümunələrinə. İkinci misalda bizə bildirir ki, xətti miqyasa uyğun gələn ədədi miqyası müəyyən edin. Xətti miqyaslarla bağlı çox çətinliklər görürük abituriyentlərdə. Xətti miqyasın asan yolunu gəlin sizə göstərək. Xətti miqyaslardan istifadə eləyərkən və xətti miqyas sizə sual olaraq düşübsə, mütləq şəkildə siz nəyə fikir verməlisiniz? Xətti miqyasda bizə bu xəttin ortasındakı yazılan rəqəmlər lazım deyil. Bizə lazımdır ən başda gələn rəqəm və yaxud ədəd və ən sondakı. Yəni mən yazıram 1 santimetrdə ən başda nə gəlib? 5. 5 nədir bu? Kilometr. Yəni bu o deməkdir ki, mənim xətti miqyasımda 1 santimetrə 5 kilometr uyğundur. Yəni 1 bölünsün 500.000. Çünki kilometri 5-0 ifadə edirdi. Gəlin indi başqa bir nümunəyə baxaq. Yenə deyirəm, ortada istəyir milyon yazsın. Bunun sizə bir adiyyəti yoxdur. Orta bizə lazım deyil. 1 santimetrdə başdakı rəqəmi götürürəm 11, sonunu götürürəm kilometr. Yəni 1 bölünsün 11'i olduğu kimi yazıram. Kilometr olduğu üçün yanına 5 dənə sıfırı əlavə edirəm. Keçək növbəti suala. Miqyasların kiçikliyi və böyüklüyü. Bir şey yadda saxlayın. Riyaziyyatda kəsirləri müqayisə edərkən deyirsiniz ki, surət eynidirsə, məxrəci kiçik olan kəsir böyükdür. Miqyas da eyni formadadır. Yəni sizdə necə ki 2'də 1 bölünsün 2 deməkdir. Miqyasda da eyni qaydada 1 bölünsün 100, 1 bölünsün 250.000 və s. və ilaxır miqyaslar var. Əgər bölmə əməlindən sonraki ədəd kiçikdirsə, bu miqyas böyükdür. Bölmə əməlindən sonraki ədəd böyükdürsə, miqyas kiçikdir. Yəni o sadə bir müəllimlərimizin dediyi ki, məsəl var. Bir tortu deyir, 2 dilimə bölsək, yəni 2 yerə bölsəkmi bizə daha çox pay düşər? Yoxsa bir tortu 4 yerə bölsəkmi daha çox pay düşər? Əlbəttə ki, daha az hissəyə böləndə daha çox pay düşür. Ona görə az bölünəndə böyük miqyas alınır. Keçək məsələlərə. Birinci məsələ elə 7-ci məsələni götürək buradan. Deməli 7-ci məsələdə deyir ki, 1 bölünsün 2.500.000 miqyaslı xəritədir. Yəni miqyas verilib. Onu izahlı miqyasa çevirin. Bizdən kilometrlə istəyir cavabı. Kilometr istədiyi üçün yanına 5-0 silirik. Bu o deməkdir ki, 1 santimetrdə 25 kilometrdir. Cavab Y variantı. Məsələlərə keçdikdə isə 11-ci məsələyə baxaq. Yer səthində iki məntəqə arasındakı məsafə 27 kilometrdir. Xəritədə bu məsafə 9 santimetr olarsa, xəritənin miqyasını tapın. Deməli, xəritənin miqyası nədir? 1 santimetrdə nə qədər olduğu. Mən xəritənin miqyasını bilmirəmsə, deməli 1 santimetrdə mənim üçün x kilometrdir. Və mən məsələdəki ədədlərə və əmsallara baxıram. Kilometr 27 yazılıb. Yazıram aşağısına. 27 kilometr. Santimetr isə 9 verib. Yazıram 9 santimetr. Yəni məsələdəki santimetri santimetrin altından, kilometri kilometrin altından yazıram. Və daha sonra çarpaz şəkildə bir-birinə vuraraq hesablayıram. 9x bərabərdir 27-yə. X bərabərdir
3 santimetrə. Daha doğrusu 3 kilometrə. Deməli, miqyas 1 santimetrdən 3 kilometrdir. 1 bölünsün 300 min. Təbii ki, bu məsələni siz düsturlarla da həll edə bilərsiniz. Həqiqi sahə, xəritədəki sahə və s. Amma əgər miqyas məsələni sürətli şəkildə həll etmək istəyirsinizsə, düsturdan çox o məsələni, məğzini, həllini dərk etməyiniz və məntiqlə işləməyiniz daha məsləhət olar. Deməli, əziz abituriyentlər, 15-ci sualda bildirilir ki, miqyası 1 bölünsün, deməli, 250 min olan xəritədə. Birinci xəritədə 2 məntəqə arasındakı məsafə 8 santimetrdir. Mən birinci xəritəni həll eləyəcəm, daha sonra ikinci xəritəni həll eləyəcəm. İkinci xəritədə isə bu məsafə 16 santimetrdir. Gəlin birinci xəritəni həll eləyək. Əgər mənə miqyasdan bağlı məsələ veribsə və yaxud tərkibində miqyas olan məsələ verilibsə, siz məsələ həllində sürəti artırmaq istəyirsinizsə, birinci növbədə miqyası çevirib hazır qoyun. İmtahanda da kitabçanın yanına miqyasınızı çevirin, hazır şəkildə saxlayın. Deməli, 1 santimetrə buradan 5 dənə 0 silsək, ki 4 0 var və 1 dənə də vergül ayrılıq, 2,5 kilometrdir. Mənə deyir ki, 2 məntəqə arasındakı məsafə birinci xəritədə 8 santimetrdir. Santimetri santimetrin altından yazıram, mənim kilometrim x-dir. Və çarpaz vururam, x bərabərdir 8 vurulsun 2,5, x bərabərdir 20. Deməli, birinci xəritədəki məsafə 20 kilometrdir. İkinci xəritədə həmin məsafə 16 santimetr verilib. Məndən miqyası soruşur. Yəni, deyir ki, 16 santimetrlik ərazidə 20 kilometr yerləşdiriblər. Bəs 1 santimetrə nə qədər düşüb? Məndən bunu istəyir, miqyası istəyir. 16x bərabərdir 20-yə, x də bərabərdir 1,25. Bu da 1,25 kilometrdir. Mən onu miqyasa çevirmək istəyirəmsə 1 bölünsün. 5 0 artıracağım. 2 0 vergülə görə gedir. 125'i yazıram. Yanına da 3 dənə 0 yazıram. Yəni 1 santimetrə 125 min santimetr yerləşir. 1 bölünsün 125 min, cavab B variantı. Daha sonra növbəti məsələyə keçək. 14-cü məsələyə gəlin baxaq. Yer səthində 2 məntəqə arasındakı məsafə 28 kilometrdir. Xəritədə bu məsafə 4 santimetrdir. Yəni deyir ki, xəritədəki 4 santimetrə yerdəki 28 kilometri yerləşdiriblər. 1 santimetrə nə qədər yerləşər? Bu da yenə çarpaz hesablayırsınız. 4x bərabərdir 28-ə, x bərabərdir 7-yə. Deməli 1 santimetrə 7 kilometrdir. Yəni 1 bölünsün 7, yanına da 5 0 yazmaq lazımdır. Daha sonra gələk burada 23-ə baxaq. 23-də deyir ki, həqiqi sahəsi 225 kvadrat kilometr olan su hövzənin xəritədəki sahəsi 9 cm kvadratdır. Yəni mənə demək istəyir ki, 9 cm kvadratlıq əraziyə 225 kilometr kvadratı bir ərazi yerləşdiriblər. Mən birinci növbədə tapmalıyam ki, 1 cm kvadratına neçə kilometr düşür? Bunu x elədiyimiz zaman hesablayırıq. 9x bərabərdir 225 kilometr kvadratına. X bərabərdir 225-i 9-a böldüyünüz zaman elə 25 alacaqsınız. 25 kilometr kvadratı. İndi mən bilirəm ki, 1 santimetr kvadratına 25 kilometr kvadratıdır. Amma bu mənim miqyasım deyil. Bu miqyasın kvadratıdır. Mənə miqyas lazımdır. Yəni, nəyin kvadratı 25 eləyib? Çünki sahə olduğu üçün onu kvadrata çeviriblər. 1 santimetrə neçə kilometr düşməlidir? 25, 5-in kvadratıdır. Deməli, 1 santimetrə düşür 5 kilometr. 1 bölünsün 5, yanına da 5 dənə 0 əlavə olunur. Və o misallardan kifayət qədər var, siz də işləyə bilərsiniz. Şərti işarələr kifayət qədər asan mövzudur, onlara toxunmuram ona görə. Və digər ağır suallara keçmək istəyirəm.